təcili surətdə mənim mülkiyyətimdə olan evimi boşaltdırın. Rəhimova Gülnarə İlman qızının adına olan mülk. Təcili surətdə mən Allaha and olsun, bugündən sizə qarşı cihada qalxacam. Cihada qalxacam. Mən nə sizdən, heç kimdən, nə ölümdən, nə heç nədən qorxmuram. Məhərrəm Əliyev iddia edir ki, evi illərdir bir məcburi köçkün ailəsi tərəfindən, məcazi desək, işğal olunub. Məhərrəm Əliyev və 6 ailə üzvü illərdir kirayə işin yaşayır. Bu illər ərzində o, kirayə haqqı olaraq nə az, nə çox, düz 74 min manat pul xərcləyib. Məhərrəm Əliyev deyir ki, həmin ailənin evdən çıxarılması üçün müraciət etmədiyi yer qalmayıb, nəticə isə yoxdur. Neçə illərdir bizim mülkiyyətdə olan mənzilimiz qaçqınlar tərəfindən zəbt olunur. Bu neçə illər ərzində biz 7 baş ailə ilə kirayə yaşayırıq. Bu illər ərzində 74 min manat tək, bayın onunda 74.400 olacaq. Kirayə pulu ödəmişik. Bu ölkədə elə bir qapı, elə bir orqan, elə bir nazirlik qalmayıb ki, biz şikayət etməyək. Bir dənə söz var Qaçqın.com tərəfindən. Gözlüyün, verdikləri bax-bax budur, şparol qalqa. Bundan düz 29 dənədir. Yəni, 29 dəfə biz Qaçqın.com-un qəbulunda olmuşuq. Mehriban Əliyevanın qəbuluna yazılmışıq. Bir dənə ümid bəslədiyimiz o xanım idi ki, dedik bəlkə bu məsələni həll eləyər. Sağ olsun, orada onun qəbul edəni var, Məlahət xanım. Baxdı bizim ərzəni, oxudu. Dedim, əllim, bu belə bir böyük problem deyil, narahat olmayın. Gedin 15 gün ərzində bu məsələ həllini tapacaq. 15 gündən sonra mənə deyirlər, gedin qaçqın qoma. Getmişəm Qaçqın.com-a. Qaçqın.com deyir, nə olsun, Mehriban Əliyeva yazıb bizə göndəribdir. Buranın, Qaçqın.com deyir buna, Rövşən Rzayev deyir, buranın prezidenti mənəm. Ha, bu dövlətdə, mən başa düşə bilmirəm. Əgər bir məmur sizi ora prezident təyin edir, siz prezidentin adından gələn, Mehriban Əliyevanın adından gələn bir ərzəni icra etmirsinizsə, bu ölkədə kimə inanaq biz də? Mən bu illər ərzində 970 manat ancaq prezidentə, Mehriban Əliyevaya, 11 dənə səfirliklərə ancaq teleqrama vurmuşam. Hamısından da bir cavabdır. Araşdırılır. Bu ölkədə nə araşdırılır? Mən nə qədər nə kiraya qalmalıyam 7 baş ailə ilə? Bakı şəhərində bizə ev də verən yoxdur. Kim hansı bir maklerə yaxınlaşırsa, deyir, sizə villa lazımdır. Villada 800 manat, 900 manatdır kirayəsi. Mən 31 il dövlət qulluğunda olmuşam. 31 il. Bu ölkədə heç bir idarə etmə sistemi işləmir. Ay Azərbaycan xalqı, bilin, təcili surətdə mənim mülkiyyətimdə olan evimi boşaltdırın. Rəhimova Gülnarə İlman qızının adına olan mülk. Təcili surətdə mən Allaha and olsun, bugündən sizə qarşı cihada qalxacam. Cihada qalxacam. Mən nə sizdən, heç kimdən, nə ölümdən, nə heç nədən qorxmuram. Nə türmədən. Mənim 5 oğul övladım var. Bir də bu sadı cəfə bölgəsində qulluq eləyir. 5 minə yaxında nəslim, köküm, qohum, ağrabəm var. Bunların hamısını siz qırıb qutara bilməzsiniz. Nə də bu Azərbaycan xalqını qırıb qutara bilməzsiniz. Mənim evimi təcili surətdə boşaltdırın. Boşaltdırın. Mənim bu dövlətə,
borcum yoxdur. Məhərrəm Əliyev deyir ki, evini zəbt edən həmin məcburi köçkün ailəsi onunla şərt kəsib. Deyib ki, evdən o şərtlə çıxaram ki, evini satıb 40 min manatı mənə verəcəksən. Mən də özümə Ramanadan ev alacam. Qaçqın, mənim evimdə qalan, mənə qarşında şərt qoyur, deyir. Gəl bu evi sat, mənə 40 min manat pul ver. Mən gedim özümə Ramanada kupçalı ev alım. Bu şərəfsizin mənə dediyinə bax. Belə də deyir ki, mən burada neçə ildə yaşayıram da, qonum qonşamsı məni tanıyır. Baxça yaxında, məktəb yaxında. Qaçqın.com, Rövşən Uzayev mənim yerimdir. Mənə deyib sən heç oradan prezidentə çıxarda bilməz. Get, kef elə günə. Bu da mənim ölkəm, bu da mənim vətəndaşım. Mən başa düşürəm. Qaçqınlar da bizim bazı qardaşlarımızdır. Bir nazirin 4 dənə hoteli var. Bu 4 dənə hoteli 2 dənəsini bu qaçqınlara versə 2000 ailəni yerləşdirmək olar.